Dəyərlisi izləyicilər, xahiş edirik videoya keçməzdən əvvəl videonu bəyənib kanala abunə olasınız ki, xəbər hər kəsə çatsın. Göranboyda narkotik satmaqda şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Göranboy rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində külli miqdarda narkotik vasitə dövrüydən çıxarılıb. Keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik maddə əldə edib saxlamaqdadır şübhəli bilinən rayon sakini Elçin Əliyev saxlanılıb. Polis şöbəsində saxlanılan şəxsin üzərinə baxış keçirilən zamanı narkotik maddə olan heroin və metamfetamin aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Elçin Əliyevin yaşadığı fərdi yaşayış evindən xüsusi büklərdə olan ümumi çəkisi 2 kq 45 qram heroin aşkar edilərək götürülüb. Saxlanan şəxsin ətrafında aparılan istintaq əməliyyat tədbirləri nəticəsində onun narkotik maddəni İran vətəndaşından aldığı müəyyən olunub. Dindirilmə zamanı Elçin Əliyev ifadəsində narkotiki İran vətəndaşından aldığını və pulunu narkotik vasitəni satdıqdan sonra ödəməli olduğunu bildirib. Götürülən maddə sübutlar müvafiq ekspertizaya təqdim edilib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Bununla da Göranboy rayon polis şöbəsinin əməkdaşlarının cari ilin müvafiq dövründə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı 15 əməliyyat-axtarış tədbiri baş tutaraq ümumilikdə 4 kiloqram narkotik vasitə dövriyyədən çıxarılıb ki, bunun da 2 kiloqramı güclü təsir edici narkotik maddə təşkil edir.